Salam, hörmətli tamaşaçılar, Kanal 13 internet televiziyasının efirində gizli məqamlar verişinin növbəti buraxılışı efirdədir. Xoş gördük sizləri. Bugün sizinlə mətbuat problemləri ilə bağlı danışacağıq. Daha doğrusu fikrimizi konkretləşdirsək, bugün sizinlə Azərbaycan mətbuatında mövcud olan və bugün də davam edən bir problem ətrafında müzakirə açacağıq. Müsahibimiz, deməli, Gündəm Xəbər qəzetinin baş redaktoru və təsisçisi Şirin Cəfəridir. Məlumdur ki, qəzetlə bağlı bir xeyli müddətdir məhkəmə, deməli, müəyyən məhkəmə qərarları var. Ümumiyyətlə, qəzetlə bağlı xeyli problemlər mövcuddur. Və buna görə də bugün bu qəzetin baş verən, deməli, qəzet ətrafında baş verən hadisələr və onlarla bağlı məsələni sizinlə müzakirə edəcək. Şirin mənim, xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Ümumiyyətlə, Şirin müəllim, mətbuatdan da oxuyuruq, məlumat alırıq. Yəni, ümumiyyətlə, nə baş verir? Daha doğrusu, belə deyək də, qəzetin belə deyək də, problemləri nədən başladı və niyə bu vəziyyətə gəlib çıxdı? İlk öncə onu bildirim ki, Gündəm Xəbər qəzeti 2009-cu ilin iyun ayının 1-dən fəaliyyətə başlamışdı. Və biz başladığımız ilk gündən, yəni, heç bir tərəf olmadan, belə deyək ki, nə müxalifət, nə iqtidar. Yəni, biz neytral bir, müstəqil bir qəzet ortalığa qoymağa planlaşdırdıq, buna da nail olduq. Və biz, yəni ki, Azərbaycanda bu işlərin bacara bilməyənlərin yanında biz bunu bacara bildik. Kiməsə tərəfsiz olmadan qəzet çıxarda bilmədik, amma biz bunu elə etdik. Yəni, birbaşa qəzetin öz satışı ilə biz qəzeti ərsəyə gətirə bildik. Ancaq buna baxmayaraq, təbii ki, qəzetdə biz ictimai-siyasi qəzetliyinə məşğul oluruq. Amma bəzi məmurlar var ki, bu məmurlar yəni, o obyektiv yazıları, onun haqqında olan düzgün araşdırmaları həzm edə bilmədilər. Və bunlar başladılar bizə qarşı əl altdan hücumlara, gizli-gizli sifarişlərə və izləmələrə. Nəhayətdə gəlib bizim haqqımızda, Gündəm Xəbər qəzetinin haqqında heç bir əsas tapmadılar, çox araşdırdılar, çox izlədilər, çox təzyiqlər elədilər. Yəni, heç bir iş görə bilmədilər. Nəhayətdə Vergilər Nazirliyinin bizdə yoxlaması getdi və onlara bütün sənədlərimizi, qanunu fəaliyyətimizin hamısını, yəni devriyəmizi... Şirin, mənim gələn belə bir yetirilir istəyirəm, deməli. Deməli, qəzet 2009-cu ildən başladı və hesab edirsiniz, qəzet kifayət qədər müstəqil, ictimai-siyasi xarakterli məlumatlarla efirə çıxmağa başladı. Məhz problemlər hansı dövrdən başladı? Məsələn, elə başlayan kimi, yoxsa bir müddət siz normal fəaliyyət göstərirsiniz və birdən problemlər başladı, belə deyək? Xeyr, o birdən başlamadı. Yəni, ilk fəaliyyətə başlayan qəzetləri çox tanımırıq. Amma bəli. Bizim üzərimizə yəni, dövlət məmurları tərəfindən, bəzi məmurlar tərəfindən 2012-ci ildə başladılar artıq bizim bir qarşı təzyiqləri. Deməli, 3 ilə qədər müəyyən normal fəaliyyət göstərir. Artıq 2012-ci ildən sizə qarşı artıq o hücumlar, siz qeyd etdiyiniz gibi, hücumlar başladı. Aha. Hücumlar başladı bizə qarşı və Nəhayət Vergilər Nazirliyi 71.428 manat bizə cərimə tətbiq etdi, qeyri-qanunu, heç bir əsas olmadan. Onunla da cinayətçi qaldırıldı. Korrupsiyaya qarşı mübarizə idarəsi bizim haqqımızda 2 il istintaq işi apardı. Şirin müəllim, konkret olaraq, belə deyim də, ümumiyyətlə, Vergilər Nazirliyinin göstərişlərində və yaxud da ki, məhkəmə qararında ümumiyyətlə nə əsas gətirilərək, yəni sizə ümumiyyətlə, yəni əsas sizə açılan maddələrimi deyib hüquqi baxımda. Yəni, ümumiyyətlə, nəyə əsas gətirərək sizə cərimələr tətbiq olunur? Nə ilə bağlıdır bu vergi cərimələri? Onlar qəzetin öz tirajını nəzərə almadılar. O, Yeni Müsavat və Azadlıq qəzetlərini, yəni bunlar 23-24 bin qəzetləri, fəaliyyət göstərən qəzetlər, onlar yüksək tirajdan çıxan qəzetlər idi. Onları ortaq bir məxrəcə gətirərək bizim daha haqqımızda gündəlik 8 min tiraj hesab etdilər və 8 min tirajda heç bir qayıdış olmadan, yəni ki, belə götürək qəzet vazirəti olmadan onu bütöv tiraja vurdular və bütöv tirajda birbaşa satış qiymətinə vurdular. Gətirib onu 4% vergi hesabına bölsəndə 71.428 manat bizə güya ki, vergidən yayılma aktı irəli sürdülər. Aktı irəli sürdülər. Ümumiyyətlə, sizin, belə deyim də, yəni qəzetin göstərilən tirajları
deyim ki, yəni əslində onlar tətbiq elədiyi qaydada fəxr olaraq göstərilirdimi? Yəni sizin belə bir deyimi sənədləriniz varmı ki, orada qəzetin əsl tirajı və eyni zamanda satışa göndərdiyiniz tirajın bir-birinə uyğundur? Yoxsa burada bir uyğunsuzluq varmı ki, Vergilər Nazirliyi bu situasiyadan belə deyim də hüquqi cəhətdən istifadə edibdir, qanun cəhətdən? Heç bir uyğunsuzluq yoxdur. Yəni ki, biz iş görürsə o işin qanuni tərəflərini əsas götürürük və vaxtı-vaxtında vergi ödəmişik. Az tirajlı qəzet çıxmışıq. Bütün əlimizdə olan sənədlər də göstərir ki, Vergilər Nazirliyinin çıxartdığı qərar başdan ayağa yalan və şər böhtandır. Elə bir şey yoxdur. Yəni əlimizdə də sənədlərimiz var, faktlarımız var, sübutlarımız var. Birinci instansiya məhkəməsinə də təqdim etmişik. Ancaq buna baxmayaraq, təbii ki, məhkəmələr bilirsiniz ki, bugün sifarişi əsaslarla fəaliyyət göstərirlər. Deməli, siz hesab edirsiniz ki, sizin qəzetin tirajları qəzetdə göstərildiyi kimidir və qəzetdə də sizin hansı tirajına çıxmışsa onları göstərirsiniz. Çünki mən bunu xatırladıram ona görə ki, 90-cı illərdə, 2000-ci illərin əvvəlində belə şeylər var ki, qəzetlər biraz özlərinin populyarlığını artırmaq üçün görüntü tirajları çox görür. Yəni, hesab edirsiniz ki, sizdə bunlar olmayıbdır. Onda belə deyim də, yəni sizcə nədən başlayır bu proses? Yəni durduğu yerdə mi doğrudan mı Vergilər Nazirliyi belədir əsasla belə deyim də sizin məntiqinizlə isə əsassız yerə sizin haqqınızda qərarlar çıxarılır? Xeyr, Vergilər Nazirliyi təbii ki bizim fəaliyyətimizi izləyir, çünki biz ora hər gün hesabat verirdik. Onlar da fəaliyyətimizi izləyirdilər. Yəni onların bizdən elə bir işi də yoxdur. Ancaq onlara konkret olaraq yuxarıdan sifariş verildi. Həmin o sifariş əsasında Vergilər Nazirliyi bu addım atdı. Nə ilə bağlı idi o sifariş? Kimin belə deyək də dırnaqaran desəm maraqlarına toxunduğu sükus, yəni sizə qarşı belə bir sifariş gəldi tutalım. Biz heç kim haqqında qərəzli deyilik və də kimsənin haqqında planlı şəkildə iş görmürük və yaxud da ki, kimsənin sifarişini yerinə yetirmirik. Biz sadəcə gördüyümüzü, bildiyimizi və faktlara söykənən əsaslı şəkildə müstəqil yazımızı yazdıq. Təbii ki, bu yazılarda o haqqında gedən məmurları təsir edirdi, bilmirəm, və onu həzm edə bilmirdi, bilmirəm. Ona görə də onlar bizə qarşı artıq hücumlara başladı. Əllərində olan hakimiyyətdə oturduq o güclərindən, hakimiyyət gücündən istifadə edərək bizə qarşı bu cərməni tətbiq etdilər. Şeyh müəllim, ümumiyyətlə, sizcə, yəni o nəşr olunduğunuz dövrdə, və yaxud məhkəmə çəkişmələri devirdiyi gedən dövrdə, Vergilər Nazirliyi hansısa bir dövrdə, ümumiyyətlə, həmin dövrlərdə hansısa o dövr üçün, ümumiyyətlə, Azərbaycan cəmiyyəti üçün aktual olan mövzuları deyə bilərsinizmi ki, yəni həmin dövrdə daha çox aktual oldu ki, məhz o yazılar, o tipli belə deyim də yazılar, konkret olaraq ola bilər məqalənin adı və yaxud yazılarının adları yadınızda deyil, amma konkret olaraq hansısa sahələrə o qədər sizcə diqqət yönəltdiniz ki, yəni, bu, sizin təbirinizcə desək, bu sifarişlərin gəlməyinə rəvac verdi. Təbii ki, biz yazırdıq, bilirsiniz ki, həmin devirlərdə Milli Təhlükəsizlik Nazirliyi çox bir yəni, həssas yer sayılırdı, həm də bir qorxulu bir yer sayılırdı, hər kəs oranın haqqında yaza bilirdi. Çünki onlar istənilən vasitələrlə təzyiq edə bilirdilər, yəni əllərində o güclü var idi. Bizdə də yəni, bir faktla, əsasla, sübutla, şikayət daxil olmuşdu. O şikayətin də içərisində böyük bir qalmaqal var idi. Biz onu, yəni qorxmadan, çəkinmədən biz o qəzetimizdə dərc etdik onu. Milli Təhlükəsizlik Nazirliyinin yüksək çinli məmuru Gürcüstan polisini və nömrə ilə olan polis tapançasını da Azərbaycan sərhədindən keçirə bilir. Gürcüstan xidmət orqanlarına məxsus olan tapança. Bəli. Keçirir Azərbaycanı və Azərbaycanda da bu, Bakıxanov qəsəbəsində yaşayan bir Gürcüstanlı və bura vətəndaş. Burada iş adamıdır, işlə məşğuldur. Bu adam, yəni, konkret olaraq təmiz bizneslə məşğuldur. Onda biz fəaliyyətində maraqlandıq, öyrəndik. Görün, normal bu, işlə məşğuldur. Həmin polis gəlir bunun başına silahını çəkir ki, mənə 300 min pul verir. Bu, konkret olaraq rəkestilik və kir verir. 300 min pulu bu adam verə bilmir və buna həmin vəziyyətdən çıxmaq üçün buna bildirir ki, mənə möhlət ver, mən obyektimi satım, sənə pul verir. Təbii ki, bu da bilir buna daş hardan dəyir, kim tərəfində, bu işin başında dayanan kimdir. Aidi polis gəlib o işi görə bilməz və o boyda sərhədi keçə bilməz. Bunun arxasında böyük bir məmur dayanır. Bu da konkret olaraq Milli Təhlükəsizlik Nazirliyində general vəzifəsində olan
Akif Çovdarov idi və Akif Çovdarov haqqında da biz o yazını yazdıq və qəzet 2012-ci ildə həmin yazılar dərc olundu. Həmin o iş adamının şikayət əsasında. Şikayət əsasında dərc olundu. Buna görə də bizə qarşı təzyiqlər başladı. Tək ona görə, ümumi yazılar da başqa-başqa. Şirin məlum, mən onu demək istəyirdim ki, yəni indi biraz əslində Milli Təhlükəsizlik Naziri ilə məsələ biraz həssas gündəmdədir və hamı elə bil ki, sanki Milli Təhlükəsizlik Nazirinin və oradakı məmurların üstünə gedir. Yəni bu özü də biraz tamaşaçılar tərəfindən ola bilər, biraz ciddi qəbul olunması o mənada ki, onlar haqqında olsa kifayət qədər məlumatlar gedir. Daha nə kimi, məsələn, daha hansı aktual mövzularla bağlı yazılar yazırdınız ki, sizcə? Yəni sizin belə deyək də üzərimizə belə deyək də hücumlar başladı. Həmin dövrdə adını çəkdiyimiz o Milli Təhlükəsizlik Nazirliyi haqqında heç bir qəzetdə yaza bilməyini biz onu yazırdıq. Yəni həmin dövrün təbii ki, ən təhlükəli yeri sayılırdı, amma biz heç vaxt bu şeyləri qarşımızda təhlükə görməmişik. Yəni onun düzgünə düzə-düz getmişik biz. Fakt olan yerdə yazımızı yazmışıq. Fakt da ki, gətirib elə bir vəziyyətə çıxarmışıq, orada böyük bir kriminal hadisələr baş verir. Və orada həmin silahın nömrəsinə kimi də vermişdik. Nəhayət, bu məsələ bitir, Saqaşvili də Bakıya qonaq gəlir, bu vətəndaş oranı qubernatoruna təqdim edir, qubernator da Saqaşviliyə təqdim edir, Gürcüstana qayıdan sonra... Yox, üzr istəyirəm. Yəni, mən deyirəm ki, mən üzr istəyirəm, mən bunu başa düşdüm, yəni sizin dediklərinizə bizim heç bir şübhəmiz yoxdur. Siz hesab etsək, yəqin ki, o qəzetin yazısı da var, yəqin ki, o dövrdə çıxmış yazdı. Amma dövrə görə, indiki dövrə görə demək istəyirəm ki, yəni, bəlkə başqa bir hansısa mövzular var ki, o mövzular siz hesab etsək, o dövrdə işləmişsiniz Milli Təhlükəsizlik Naziri ilə başqa. Başqa mövzular da vardı ki, o mövzular, o da rəvac verib hardasa sizin üzərinizə hücuma gəlmir. Yəni, elə bir aktual mövzu göstərə bilərsiniz ki, o dövrdə siz işləmişsiniz. Təbii ki, dövlətin büdcəsini talan edən nazirliklər var. Yəni, öz şəxsi büdcələrinə işləyən nazirlər var. Biz onlardan da çox yazırlar. Dövlətin büdcəsini dağıtmağından, hansı işlərini görməsindən, o işin keyfiyyəti var mı, yox mu? Bu məsələləri biz çox qabardırdıq. Yəni, tənqidi yönündə yazılar yazırdıq. Məsələn, götürək sizin sualınızın cavabı olaraq bildirim ki, Nəqliyyat Nazirliyindən yazırdıq və Ziya Məmmədovun apardığı o işdən yazırdı, hansı yerdə yiyintilərə yol verirdi, hansı yerdə vermirdi, çox qanunsuzluqlara da yol verirdi, dəhşətli bir vəziyyətlər də yaradırdılar. Ondan sonra o vaxtı o aktual olan məsələlər var idi, o Kür daşqınları vaxtları biz o məsələlərdə toxunmayan. Zəqət alıcı olmasın. Bəli, şey, nədir bu? Kür vətəndaş cəmiyyətinin qərargahı. Kür vətəndaş cəmiyyətinin qərargahının informasiyalarını işıqlandırdı və özümüzün jurnalistlərimizin apardığı araşdırmaları işıqlandırdı. Əhalinin o vəziyyətdə qaldığı çətin vəziyyətlərdən yazırdı və evlər onlar üçün tikilməli idi, tikilmirdi. Bax, belə bütün sahələrdən yazırdı. Ona görə də bizə qarşı böyük hücumlar başladı. Təbii ki, bilirsiniz ki, həmin yerlərə, həmin qurumlara da rəhbərlik edənlər kimlərdir? Onlar da ölkənin ən varlı, imkanlı və oliqarx məmurlarıdır. Şirin müəllim, çox sağ olun. Yəni, hesab elədiyiniz kimi, yəni, müəyyən məsələlərlə bağlı, gedişatla bağlı məlumat verdiniz. Və indi mən soruşmaq istəyərdim ki, ümumiyyətlə, bütün bu məsələlərlə bağlı ümumiyyətlə, sizin əks, yəni mətbuat orqanınız və mətbuat orqanının əsas vəzifələrindən biri mübarizə aparmaqdır. Və əks olaraq siz, sizə qarşı hesab etdiyiniz kimi Vergilər Nazirliyi və digər tutalım məhkəmə orqanları tərəfindən qərəzli hesab edirsiniz, qərəzli qərarlar verilibdir, qərəzli məhkəmə qərarlar çıxardıbdır. Və siz əks, belə deyim də, argument olaraq, onların qarşısında hansısa sənədlərlə, hansısa sübutlarla çıxa bildinizmi və nələri təqdim edə bildiniz? Mən bütün sənədlərlə çıxış etmişəm məhkəmədə. Məhkəməyə mənim qəzetimin satışına məşğul olan firmalar var, yəni qəzet yayım firmaları. Həmin firmaların mən arayışlarını da təqdim etmişəm, yəni soruma cavab olaraq araşdırmaq. Həmin 2009-cu ildən 2011-ci ilə qədər olan bütün satışlarımı çıxartmışam, tirajlarımı çıxartmışam. Onu məhkəməyə təqdim etmişəm və əlavə olaraq da həmin firmaların rəhbərlər də məhkəmədə şahid kimi də dindirildilər və verilən sənədlərə də uyğun danışdılar. Yəni, mənim hansı sənəd təqdim etmişdimsə, həmin rəhbərlər də, firma rəhbərlər də həmin şahidliyə eləyərkən mənim sənədimə uyğun danışdılar. Yəni,
O deyir, atalarımız olur, görünən dağın əbələs, hər şey ortalıqda. Hansı firmalar var orada məsələ? Yəni, hansı, yəni mətbuat yayımı firmalar var? Azərmətbuat yayımı var, Qasit firması var, Qaya firması var, o vaxt metro servis fəaliyyət göstərirdi, o var idi. Səman mətbuat yayımı firması var. Yəni, 5-6 firmalar var ki, böyük qəzetçiliklə məşğul olan firmalar. O firmalarda biz sənədlər edirəm, hamısı da bax burada. Və Adüd Departamenti, Vergilər Nazirliyinin Adüd Departamenti bizim haqqımızda çıxartdığı qərar, hansı ki 71 min nə qədər görə ki, biz yayılmışıq. Amma sonradan bizə qarşı təzyiqlər, həmən devirdə təzyiqlər oldu. İşçilərimiz biri biraz ehtiyat elədi, qorxdu, çəkildi, biri belə oldu. Mənim qəzetimdə də biraz zəifləmə gəldi. Yəni ki, 2000 tiraj, 1500 tiraj gəldi, düşdü aşağı. 1100 tiraj, 1050 tiraj, 1030 tiraj, bu civarda oldu. Və həmin vaxtlarda Vergilər Nazirliyinin Adüd Departamentinin xronometraj metodu ilə aparılan da müşahidələr oldu. Yəni elə bir ki, qəzetə monitorik keçirilir də sanki? Bəli, gəldilər mənimlə barabar redaksiyadan çıxdılar, plyonkamız yox, redaksiyadan çıxdılar, mətbəyə getdik, mətbədə qəzet çap olundu və orada dazaqlılar, mətbəyə dazaqlılar deyiləmişdir, dazaqlılar məhv olundu. Onun üçün mən onu həmişə məhv edirəm ki, mən gedəndən sonra ola bilər ki, əlavə qəzetimi çap edir, bazara bıraxalır, mən satışıma mani ola bilər. Ona görə mən bu işləri tam ehtiyatlə görürəm. Və bunlar da mənimlə barabar bu prosesləri keçdilər, ta firmalara qəzetləri təqdim edənə qədər. Bunlar bir həftə mənimlə müşahidə apardılar, özləri müşahidə apardılar, gündəlik akt tərtib elədilər, onlar da imza atdı, mən də imza atdım və müəyyən olundu ki, onların çıxartdığı akta, yəni onların rəsmi çıxartdığı akta, müəyyən olundu ki, Gündəm Xəbər qəzetinin tirajı 1045 nüsxə olubdur. Bu hansı dövrə hat edir? Bu, həmən bu əhatə edirdi 2013-cü ildə. 2013-cü ildə. Bu, yəni hansı orqanın dediniz fəaliyyətdə? 2012-ci ildə. Hansı, belə deyib, bir orqanın bu, yəni, səlahiyyətində olan məsələdir və hansı orqan həyata keçirmə, bir də xatırladın? Vergilər Nazirliyinin Adüd Departamenti. Hansı ki, həmin Adüd Departamenti mənim haqqımda yüksək cərimə tətbiq edəmişdi. Həmin Adüd Departamentində xronometraj gəldi. Bu sənədi çıxartdı və özlərini təksib etdilər. Amma buna heç bir məhkəmə instansiyası reaksiya vermədi. Təbii ki, bu iş sifarişi olduğuna görə bu məsələlərə baxan olmadı. Mənim sənədlərimə baxan olmuşdu, mən təqdim eləmişəm, kifayət qədər sənəd, yenə də əlində sənədlər var. Mən bu yaxınlarda, yəni bir həftə bundan öncə Azərbaycan Respublikasının prezidentinə və hüquq mühafizə orqanlarına, onunla bərabər xarici səfirliklərə müraciət etmişəm. Artıq demək olardı ki, məsələn, artıq hüquqi müstəfidən artıq başqa müstəfiyə siz də daşıyırsınız. Siz hesab edirsiniz ki, məsələ hüquqi müstəfidə həll olunmur deyə. Hüquqi müstəfidə həll olunur, artıq mən ölkə rəhbərinə üst tutmuşam ki, xahiş eləmişəm ki, əgər zərurət yaranırsa, yenidən yoxlama aparırsa, mənim sənədlərimə baxırsan, görürsün, həqiqətən mən bu vergidən yaymışamsa, mən nə razıyam. Hətta məni o elə bir vəziyyətə çatdırırlar ki, 4 ildir mənim haqqımda istintaqlar, məhkəmələr, çəkmələr, ora-bura, tam yorulmuşam. Mən hal-hazırda heç təsəvvür edin ki, hərəkət eləməyə belə imkanım yox. Son, yəni sizin belə deyim də, son sizinlə bağlı, səhv eləməz deyəsən, Ali Məhkəmənin də qərarı olub, eləmi? Yoxsa hələ Ali Məhkəmədə deyiş? Ali Məhkəmənin qərarı 2015-ci ilin sentyabr 2-sində qərar verildi. Həmin qərarda birinci instansiyanın qərarını qüvvədə saxladı Ali Məhkəmə. O, birinci instansiyanın qərarını qüvvədə saxladı. Yəni, ümumiyyətlə, bu qəzetdə vergidən yayma məsələsində başqa məsələ varmı sizin şəxsinizlə və yaxud qəzetlə bağlı ümumiyyətlə? Yalnız yoxsa ancaq bu vergi məsələsindən bağlı ittiham olmuşsunuz? Yəni, rəsmi belə götürəndə vergi məsələsindən. Bəli, rəsmi tərəfindən. Yəni, sırf vergi məsələsindir. Vergi çıxartdığı o saxta qərarla məni içinə əlçi qaldırır. Şirin müəllim, ümumiyyətlə, gerisincə nə fikirləşsiniz? Yəni, dağılca hesab edirsiniz ki, bu qədər mübarizə aparmışsınız və mən qənaətimə görə belə başladım. Yəni, hesab etsin, kafi deyil bu mübarizə və təbii ki, istədiyiniz nəticəni əldə edə bilməmsiniz. Sizcə, yəni, mübarizəni daha hansı metodlarla, hansı yollarla davam etdirməli? Nə fikirləşdir, ümumiyyətlə, qəzetlə bağlı, gələcəklə bağlı? Təbii ki, 71 min cərməni ödəmək Azərbaycan reallığında bir qəzetin və ya hansısa bir mətbə orqanın ümumiyyətlə belə deyim də, potensialında olan bir məsələ deyil.
Təbii ki, onu düz vurğuluyorsunuz. Bu günlərin nəinki 70 bin, 710 manat belə ödəməyə mənim imkanım yoxdur. Mən rəsmi sənədlərimlə, yəni mənim silahım bu əlimdə olan sənədlərdir. Mən bu sənədlərlə lazımi yerlərə, yəni lazımi yerlərə çıxmışam, hər yer çıxmışam, amma buna reaksiya verə olmuyor. Son ümid yerim artıq ölkə rəhbərlə, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə üst tutmuşam. Mən hesab edirəm ki, yəni onun bu yaxınlarda atdığı adımlar var ki, məsələn, Milli Təhlükəsizlik Nazirliyi kimi bir quruma qarşı elə bir haqlı bir addım atdı. Bəzi məsələlər var ki, baxırsan ki, yəni təqdirə layiq hesab edirəm onları. Mən də üzümü tutdum prezidentə ki, bizim haqqımızda qeyri-qanuni iş aparanları, mənim haqqımda yalandan cinayət işi qaldıranları bir barmaq silkələsin. Mən bunu gözləyirəm. Yəni, buna da bir inanmaq da istəyirəm. Özüm şəxsən inanmaq da istəyirəm. Bəs hüquq müstəvidə, sizcə hüquq müstəvidə Ali Məhkəmə qərar çıxarandan sonra artıq mübarizə başa çatdımı demək olar ki? Mən həmişə vurğulamışam ki, mübarizəmi Azərbaycanda aparacaq. Yəni, mən haqqımı burada çatmaq istəyirəm. Təbii ki, Avropa Məhkəməsinə də getmək olar, hər yerə getmək olar. Mən getmək istəmirəm, mən çox yorulmuşam, heç həvəsim də yoxdur. Mübarizəmi burada aparacaq. İndi bunlar da istəyir məni həbs eləyələr. Yəni, bir dəqiqə məni həbsdən üzbəz qoyublar. İnanın ki, çox yorulmuşam. Ailə olmasa mən niyə belə o dəmir barmaqlar arasında biraz da dincəlmək istəyirəm. Yəni, həbs nəyə bağlı? Konkret cinayət işinə çevirdilər, yerin ödəməkdiyinizə görə başqa məsələdir. İş, təbii ki, cinayət işi qaldırılıqdır. Həmin cinayət işi əsasında da mən həbs eləməkdir. Sən niyə yəni, pulu ödəməyibsən? Və cərməni yəni ödəmək? Bəli, niyə cərməni ödəməyibsən? Sən bu cərməni ödəməkdən yayınmışsan? Mən yayınmamışam. Mən yayınmamışam. İndi məhkəmə də qərar çıxarıb. İndi biz də Yasamaq rayon icraçı şöbəsində işimiz oradaydı. Yəni, onlar bizə nəzarət edirdi. Orada da mən bildirmişdim ki, və orada iddia ərzəmi də təqdim etmişdim ki, mən apellyasiya məhkəməsinə müraciət eləmişəm. İcra avtomatik olaraq dayandırılır, yəni qanuna uyğun olaraq. Ondan sonra bir müddətdən sonra biz Ali Məhkəməyə də müraciət elədik. Bu da bir neçə il vaxt apardı. Ona görə də ödənişlər olmadı. Amma bugün Ali Məhkəmə qərar çıxartdığı bir devirdə dərhal Ədliyyə Nazirliyinin istintaq idarəsi yenidən bir mənə istintaq işi apardı. İstintaq işi aparıb, materialları yekunlaşdırıb, göndərdi Yasamal rayon məhkəməsinə. İş hal-hazırda Yasamal rayon məhkəməsində mübahisələndirilir və orada mən yəni ki, çox çətin bir durumla üzvləşmişəm. Qalmışam yəni belə. Yəni orada həbs də ola bilər, orada şərti də verə bilərlər. Yəni ki, get pulu ödə. İmkanı nəyə çatır, ödəyərəm. Mən məhkəməyə də bildirmişəm ki, da məhkəmə qərar verir. Təbii ki, bu sifarişdə qərar verir. Mən bu qərarla razılaşmıram. Razılaşmadığıma görə də apellyasiya, ali məhkəməyə müraciətlər eləmişəm. Əgər razılaşsaydım, eləməzdim. Deməli, razılaşmamışam ki, eləmişəm. Diqqət elədim, yəni fikirlərinizdə bir neçə məqama, həm hüquq müstəvidə, həm də parola digər ölkə prezidentinə və s. Yəni, müraciətlərinizlə bağlı danışdınız. Ümumiyyətlə, mətbuatın, mətbuat orqanlarının üst tutduğu müəyyən instansiyalar deyim, yəni qurumlar deyim ki, var ki, məsələn, onlardan da mətbuatda görürsünüz ki, bəzən iddia eləyənlər ki, mətbuata qarşı təzyiq var filan bu və ya digər formada, yəni onlar bəzən görürsünüz ki, müraciətlər edirlər. Məsələn, Azərbaycan Respublikasında formasyon mətbuat şurası var, sonra müxtəlif jurnalistika ilə bağlı müəyyən qurumlar var, eyni zamanda xarici ölkələr mətbuatla bağlı, yəni məsələn, başqa ölkələrin səfirlikləri var və yaxud nümayəndələri var. Yəni, sizdə bu cür mübarizə metodlarından hansısa bir istifadə olunubmu və yaxud buna necə baxırsınız belə bir yollara? Təbii ki, Mətbuat Şurası, siz orada fəaliyyət göstərən insanlar var ki, yəni, mən 20 ildir bu sahədəyəm, orada tanıdığım insanlar da var, yəni münasibətli olan insanlar. İndi onlara qarşı mən fikirlərimi ki, amma onlar özlərinin asılı bir qurum deyil. Bir qurum ki, qeyri-hökumət təşkilatı olar, o tam müstəqil şəkildə fəaliyyət göstərməlidir. Özünü layihələr olmalıdır. Ancaq bunun layihələri prezident administrasiyasından gəlir. Bunun istiqamətləri hansı formada fəaliyyət göstərmək, oradan gəlir. Yəni, bu da təqdirə layiq deyil. Yəni, mətbuat müstəqil olmalıdır. Elə mənim haqqımda ilk şikayət verən mətbuat şurası oldu. Korrupsiyaya qarşı mübarizə idarəsinə mətbuat şurası ilk şikayətçim oldu.
Və mən də mətbuata çıxdım, mətbuat konferansı keçirdim və fikrimi çatdırdım ki, nə üçün mənə, mənimlə bağlı şikayət Korrupsiya Qarşı Mübarizə İdarəsinə verilməli? Mən məmur deyiləm, mən hansısa bir şirkət sahibi deyiləm, hansısa bir dövlət işləyirəm. Mən məsələ nədən ibarətdir, onu izah edirəm və fakt göstərir ki, mən nəsə bir səhv görmüşəm, ona Korrupsiya Qarşı Mübarizə İdarəsi baxır. Bunlar da heç bir fakt əsas ortaya qoya bilmədi. Ancaq bir müddətdən sonra, o səsküydən sonra həmin idarə, Korrupsiya Qarşı Mübarizə İdarəsi o şikayət məktublarını qaytardı geri. Yəni, baxılmadan geri qaytardı. Geri qaytardı. Yəni, bu deməli, siz baş verib, yəni o Vergilər Nazirinin yoxlamalarından əvvəl yoxsa sonra? Əvvəl. Onlar geri qaytardığından sonra haqqımda sifariş verən məmurlar artıq taktikanı dəyişdilər. Taktikanı dəyişərək vergini atdılar ortaya. Vergini gətirdilər atdılar. Onlar çox taktikalar işlətmişdi mənə qarşı. Hətta mənim redaksiyamın içinə belə rüşvət də gətirmişdilər. Ki, hə, bu yazının dərcələ ala bu rüşvət, pulu götür, dostum. Amma mən heç vaxt elə şeyləri yaxın buraxmamışam, olur çox. Çünki çox çirkin məsələdir, bizə yaraşmayan məsələdir. Biz heç vaxt elə şeyləri qəbul etməmişik və bu hakimiyyətdə təmsil olunan məmurlar da o formada bizi vura bilmədi, heç bir formada vura bilmədi. Ancaq olan yeganə bir adımı qeyri-qanun olaraq vergi məsələsi oldu, onu da gətirilə bizim üzərimizə yönəltdilər. Şirin müəllim, mətbuat şurasından danışdığınız mövqeyinizi bildirdiniz. Ümumiyyətlə, proses xeyli müddəti davam edir, belə başladım artıq. Müəyyən mənədə yorulmuşsunuz, usanmışsınız, amma necə ümumiyyətlə mətbuat, digər mətbuat orqanları sizə dəstək oldu mu prosesdə ümumiyyətlə? Bir mətbuat nümayəndəsi kimi, bir həmkar kimi ümumiyyətlə? Əlbəttə ki, çox sağ olsunlar, yəni o müstəqil mətbuatlar var ki, saytlar var, qəzetlər var, bizə dəstək oldular mənim, yəni müraciətlərimi, informasiyalarımı geniş şəkildə yaydılar. Məsələn, mən bu məsələdə Turan Agentliyinə, Azadlıq qəzetinə, Azadlıq radiosuna və eləcə də sizin bu nümayəndəliyə mən öz təşəkkürümü bildirirəm ki, bunlar mən. Amma bu günlərim özlərini ortalığa qoyur, bir fronluq eləyən bir informasiya agentlikləri var ki, onlar mətbuatın problemində heç vaxt yaxın olmur. Məsələn, gətirə bilərəm, APA informasiya agentliyi. Bunlar həmişə mətbuatın üzərinə gəlir. Hansı ki, onların ilk yarandığı gündə mən onlara başqa bir qəzetdə fəaliyyət göstərdim. Onlara orada mən yüksək dəstək vermişim, reklam olmaqlar üçün, ortalığa gəlmək üçün. İndi biz öz mövqeyimizi ortaya qoymuşuq, bunlar da öz mövqeyini ortaya qoyur. Təbii ki, insanlar arasında çox böyük fərqlər var. Hər an ürəyi bir ola bilməz. O cümlələr mətbuat orqanları arasında. Bəli. Mətbuat, yəni əksər mətbuat mənə dəstək oldu. Mən dəstək olanların hamısına təşəkkür edirəm. Dəstək olmayanlara da təşəkkür edirəm. Onlar da inanmıram ki, onlar da kimsənin əsarət altındadır, kimsənin maliyyəsi hesabına yaşayan adamdır, o da çörəyini o forma etdirmək istəmir. Təbii ki, biz elə şeyləri qəbul edirik, bir məsələ olar edirik. Şirin müəllim, təşəkkür edirəm sizə, studiyamıza gəldiyinizə görə, fikirlərinizi bizlə bölüşdüyünüzə görə. Hər halda hesab edirəm ki, mübarizənizi axıra qədər aparasınız və haqlı bildiyiniz tərəflərdə siz, belə deyim də, o haqqınıza nail olasınız inşallah. Haqqımı tapdığınca əl çəkən deyiləm və dəmir barmaqlaqlar arasında olsa belə, mən orada da mübarizəmi davam edirəm. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Hörmətli tamaşaçılar, bu sizinlə mətbuat problemləri mövzusunda xüsusilə Gündəm Xəbər qəzetinin baş redaktoru ilə mübahisəni deməli, onların problemləri ilə bağlı məsələni müzakirə edirik. Sağ olun, növbəti verilişimizdə görüşənədək.